今週の月曜日10月の4日にバクーで Əsasən kənd təsərrüfatı sahəsində fəaliyyət göstərən Yaponiyanın qabaqcıl şirkətlərindən TET International Development Azərbaycanda tütünçülüyün inkişafı ilə bağlı bir sıra layihələr həyata keçirib. Bu ilin iyulunda şirkətin Zaqatala rayonunda sayca 4-cü tütün qurutma məntəqəsi fəaliyyətə başlayıb. Oktyabrın 6-sında TET International Development şirkətinin 35-ədək səhmdarı şirkətin törəmə müəssisəsi olan Zaqatala Agro Industry MMC-nin tütün qurutma məntəqəsində olub, sərmayə qoyduqları müəssisənin fəaliyyəti ilə maraqlanıblar. Müəssisənin ofisində keçirilən görüşdə TET International Development şirkətinin rəhbəri Taro Savada səhmdarlara şirkətin Azərbaycandakı fəaliyyəti və Zaqatalada gördüyü işlər barədə məlumat verib. Bildirib ki, məntəqədə 120 tütün qurutma kamerası quraşdırılıb. Tütün istehsalı ilə bağlı bu il Zaqatala və Qax rayonlarında 53 fermerlə müqavilə bağlanılıb, onlara şitil yetişdirmək üçün pulsuz toxum verilib. Eyni zamanda fermerləri tütün şitilləri ilə təmin etmək üçün məntəqənin özündə 48 ədəd istixana quraşdırılıb. Yatırım edib üzünü görmədiyim Azərbaycana ilk dəfədir gəlirəm. Burada məni valehədən əsasən Azərbaycanın təbiətinin rəngarəngliyi oldu. Gəldiyim andan insanlarla çox gözəl anlaşdıq. Özümü sanki illərdir onların içindəymişəm kimi hiss etdim. Qəribliyimi unutdum. Doğrudan da yatırım etdiyim investisiyanı doğru ünvana etdiyimə bir daha əmin oldum və gələcəkdə bundan da artıq yatırım edəcəm. Qarabağ, Azərbaycan dil. Gələcək planlardan danışan şirkət rəhbəri qeyd edib ki, tütünçülüklə yanaşı digər sahələrə də sərmayə qoyulmasına başlanılıb. O, Qarabağda görüləcək işlər barədə də danışıb. Azərbaycana gəldiyim gündən Qarabağ haqqında ətraflı məlumat toplamışam. Bilirəm ki, bu torpaqlar 30 ildir işğal altındaydı. Həmin acıları vaxtilə biz Yaponlar da çəkmişik. 2020-ci ildə Azərbaycan Prezidenti İlham Əliyevin rəhbərliyi və dəmir yumruğu ilə torpaqlarınız işğaldan azad olundu. Yapon xalqı olaraq biz də buna çox sevindik. Azərbaycana dəvət etdiyim sərmayədar dostlarımla bir yerdə həmin sevinci sizinlə bölüşərək bildirirəm ki, Qarabağ torpağında da iş görməyi, sərmayələr qoymağı düşünürük. Gələn il həmin ərazilərdə şirkət tərəfindən 797 hektar sahədə tütün əkməyi və tütün qurutma kameraları quraşdırmağı planlaşdırırıq. Sonra Yaponiyalı sərmayədarlar Zaqatala Agro Industry MMC-nin tütün qurutma məntəqəsində yaradılan şəraitlə yaxından tanış olub, işçilərlə görüşüb, kameralarda qurudulmuş tütünün çeşidlənməsi prosesini izləyiblər. Mirqəmər Məsimova, İlkin Akifoğlu, Səs TV, Zaqatala.